Kremlin sözçüsü Dmitri Peskov RT telekanalının baş redaktoru Margarita Simonyanın Sibir üzərində nüvə sınağı keçirilməsi təklifinə münasibət bildirib. O bildirib ki, bu kimi müzakirələrin aparılması mümkün deyil. Rusiya nüvə sınağı rejimindən çıxmayıb və ona görə də belə diskussiyaların aparılmasının mümkünzüz olduğunu düşünürəm. Bir də unutmayaq ki, Simonyan Rusiya hakimiyyət orqanlarında işləmir və Moskvanın rəsmi mövqeyini əks etdirmir, deyə o bildirib. Qeyd edə ki, Margarita Simonyan efirlərdən birində Sibir üzərində nüvə silahı keçirməyə təklif edib və bildirib ki, bu nüvə ultimatum uqraina konfliktinin hərbi həlli üçün açar ola bilər.